Azərbaycan kinematografiyasında ən bəyəndiyim komediyalardan biri Bəxt Üzüyü filmidir. Mənim babam qaçaq Kərəmin Mehdər olub, ey! Bax, bu səhnədəki sözlər Moşu Göyəzənli obrazının dilindəndir. Mehdər ata qulluq edən şəxslərə deyilir. Onu klassik ədəbiyyatımızda tövlə başçısını bildirmək üçün də işlədiblər. Ədiblərimiz həmçinin daha böyük, çox böyük mənalarında da Mehdər sözündən istifadə ediblər. Hələlik, yenidən görüşənə dək.